Bu həkimlər meydinsu qutarında hipokratan desinlər. Bizim bu futbol hakimləri kiman desinlər ki, həqiqəti qoruyacaqlar. Heç kimə ola bilməz. Heç kimə olmasın Xəqani Məmmədovun canına desinlər. Dövşak, Sabahlı Məclisidir. Ölkələr gəzib gəlib. Mən bir kətli balasıyım. Əyalət uşağıyam. Böyünləri bizim torşaqdan öyrənməli çox şeylər var. Ancaq Azərbaycanda çoxlarını da öyrədə bilərik. Ya, mən sizə özüm xırdalayaram bu saat. Mən o intervyunu bu oğlana vermişəm. Eşdirsən? O mənə belə bir sual verdi. Bəzi informasiya şeyində sizə qarşı qərəzli söhbətlər gedir. Əvvəla bir şey unutmayın. Mənim idman jurnalistlarında çox yaxın dostlarım var. Həddən artıq əqidəli oğlanlar var. Bəlkə məndən də əqidəli oğlanlar var. Eşdirsiniz? Mən də o sualın cavabını demişəm ki, bəzi o qərəzli yazanlar var. İndi də yazırlar. Eşdirsən? Onlara fikir verməyin, itürə karvan keçər. Yoxsa mən jurnalistlərin hamısını üzürsəm, mən ömrü boyu özümə pazvalət eləmədiyim sözü özgəsinə demərəm. Qoyun, mən gəlsəm milliyə, gənə yaxşı milli düzəldərəm. Heç nə dəyişməyib həyatda. Foxla atəşkəs elan eləmişik və Foxla qardaşlaşmışıq. Nə qədər vaxtdır? Nə qədər çəkəcək? Qoyun, inşallah Fox nə qədər udacaq, mən o boyda onu paddeşk eləyəcəm. Udursa başlayacaq. Və buradan Ramin müəllim öz sözümü demək istəyirəm. Ramin müəllim. Həyatda həmişə haqq sahiblər qalib gələcəkdir. Mən heç vaxt fikrimin olanmaram. Üzüva gülüb dalınıza danışmaram. Qarabağa sənin məxsusi simpatiyan var. Lazım gəlsə o faktorları açıqlayaram. Belə də davam eləyin, Ramin müəllim. Bir dəyə izləyəcəli, qoyunla qutaraq olunur sonra. Sən çox sərt danışırsan. Çünki, gel, qoy qabağa disklərə bax, gör nefsinlərə də haqqı yeyilir. Get bax, böyünləri, gedib, böyünləri, gedib, eşdirsən, yalanlıq formalizm üçün, kiminsə qabağında xal yılmaq üçün sual verməyə ehtiyac yoxdur. Bunu bil. Başdan üzülsəm. Gəlin belə götürək, 1 milyonluq futbolçunun, əgər 500 min o futbolçuya çatıbsa, mənim atabatama mənəm. Gəlin, dərindən fikirləşək, görək onun ağdağına düşən nə qədərdir. Bir şey mənim üçün maraqlıdır. Sababı, Azərbaycanı beynəlxalq miqyasda təmsil edə bilər. Bu, orada da belə eləsə, valla, bizim hamımızı qansır kimi tanıyacaqlar. Deyəcəklər ki, elə bu millət qanstırdı, çıxanı baltalayır. Cürab baş məclisdədir, demək mən zəifəm, sonra nə işitmək istəyirsən? Yox, belə yəni bilmək istəyirsən. Demək yəni, sən bu nə işitmək istəyirsən, mən sənə dedim. Yox, mən bilmək istəyirəm. Futbol pilusada tapışır, mən müzakirə obyekti olan varam.